Temel Vurgun adına akademik Rus dram tiyatrının aktörü Alexey vefat edip 65 yaşlı aktör bugün seher saatlerinde hayata gözlerini yumup. Şeker hastalığından eziyet çeken sənətçinin ayağından bir neçə dəfə cərrahi əməliyyat keçirdiyi bildirilir. Alexey müalicə alsa da xəstəliyinə qalib gələ bilməyib. Qeyd edək ki, Alexey 1955-ci ildə Bakıda doğulub. Onun aktyor kimi fəaliyyəti 1995-ci ildən başlayıb. O, 2008-ci ildən etibarən Səməd Vurğun adına Akademik Rus Dram Teatrında aktyordur.